İran telekanalında Azərbaycanların təhqir olunmasına paytaxt Bakıda da bir grup insan etiraz edib. İran Azərbaycandakı səfirliyinin qarşısında keçirilən aksiyada 40-a yaxın adam iştirak edib. 15 dəqiqə davam edən aksiya daha sonra dinç şəkildə dağılıb. Hadisə yerinə polis əməkdaşları gəliblər və heç bir qarşı durma yaşanmayıb. Miting iştirakçıları hazırladıqları bəyanatı səfirliyə təqdim ediblər.